Azərbaycanda kütləvi taxıl biçində start verilib. İndiyədək taxıl sahələrinin 11,4% biçilib, sahələrdən 337 600 ton məhsul yığılıb. Biçim prosesinin mütəşəkkil təşkili üçün Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən bütün lazımi hazırlıq işləri aparılıb. Biçin aparılacaq ərazilərdə növbəli sistemi tətbiq olunub, kombaynlarda GPS sistemi quraşdırılıb, rayonların kombaynlara tələbatı əvvəldən müəyyənləşdirilib, texnikalar tələbata uyğun biçin ərəfəsində rayonlara göndərilib. Biçin getməyən rayonlardan aktiv biçin bölgəsinə əlavə kombaynlar dislokasiya edilib. Hər il olduğu kimi bu ildə taxıl biçindən həm Agroservis Açıq Səhmdar Cəmiyyəti, həm də özəl mexanizatorlarımız, həm hüquqi şəxslərin, həm fiziki şəxslərin mülkiyyətində olan kombaynların işə cəlb olunması prosesi həyata keçirilir. İlk olaraq biz arpa sahələrinin biçilməsi işlərini həyata keçiririk ki, bu da əsasən Biləsuvar və Hacıqabıl rayonlarından, Biləsuvar, Neftçala, Hacıqabıl rayon istiqamətlərindən başlayır və artıq demək olar ki, Aran bölgəsinin tam hamısında kütləvi arpa biçini həyata keçirilməkdədir, başlamışdır. Ümumilikdə ölkədə 1900-dən yuxarı işlərə kombaynlar cəlb olunub ki, bunun da 670 ədədinə yaxını Agroservis Açıq Səhmdar Cəmiyyətinə məxsusdur. Eyni zamanda biz ötən il ilk dəfə olaraq Azərbaycanda tətbiq etdiyimiz 20 ədəd innovativ hillside kombaynlarında işə cəlb eləmişik. Biçin prosesini təşkili ilə əlaqədar Agroservis ASC-də operativ qərəcəyə fəaliyyət göstərir. Biçin prosesinin aktivləşməsi ilə əlaqədar taxıl biçən kombaynlar olan tələbat gündəlik qaydada müəyyənləşdirilir və ehtiyatlı olan kombaynlar ərazilərə dislokasiya edilir. Hazırda taxıl üzrə məhsuldarlıq hər hektara orta hesabla 29,2 sentner təşkil edir.